Salam əziz kanal izləyiciləri, bu gün sizləri Binəqədi qəsəbəsində Sentralin mərkəzinə yaxın gördüyünüz kimi belə bir gözəl şəxsi tikili 2 mərtəbəli həyət evimiz satılır. Evimizin çölünün görünüşüdür. Gördüyünüz kimi çox səliqəli belə bir çölünün görünüşü var. Hal-hazırda biz qaraj hissəsindən daxil oluruq. Qarşı tərəfin qapısı bağlı olduğu üçün. Gördüyünüz kimi belə bir çox səliqəli qarajı var. Qarajın üstündə əlavə otağı var. Pilləkənlə qalxmaq olur. Qaraj tərəfdən evimizə daxil oluruq. Gördüyünüz kimi belə bir geniş koridoru var. Sol tərəfdə yerləşir birinci mərtəbənin belə bir gözəl qonaq otağı. Burada isə yerləşir yataq otağı. Birinci mərtəbənin mətbəxidir. Belə bir mətbəxi var. Və birinci mərtəbənin sanuzelidir, ayrı-ayrılıqda. Birinci mərtəbəni gördüyünüz kimi belə bir görünüşüdür. Və qarşı tərəfdən giriş hissəsini sizə göstərirəm. Əlavə əldamı var orada gördüyünüz kimi. Qarşı tərəfidir. Çox belə gözəl. Şəxsi tikili, orta monolitli həyət evimiz satışa çıxıbdır. Qalxaq evimizin ikinci mərtəbəsi ilə tanış olaq. Evimizin ikinci mərtəbəsinin belə bir gözəl, gördüyünüz kimi, çox geniş qonaq otağıdır. İkinci mərtəbənin sanuzelidir. Burada isə bir yataq otağı. Çox geniş, həqiqətən də. Şəxsi tikili, orta monolitli, belə bir gözəl 2 mərtəbəli həyət evimiz satışa çıxıbdır. Burada isə yerləşir evimizin mətbəxi, ikinci mərtəbənin. Burada da yerləşir yataq otağı gördüyünüz kimi. Həqiqətən də çox geniş evdir. İstəsəz otaq sayını da artırmaq mümkündür. Həqiqətən də otağın çox genişdir. Gördüyünüz kimi bura 2 otaq kimi də etmək olar. Burada əlavə kəsib gördüyünüz kimi əlavə bir dənə də yataq otağı eləmək olar. Çox genişdir. Buranı bağlayıb istəsəz əlavə yenə bir yataq otağı da eləmək olar. Evimiz yerləşir Binəqədi qəsəbəsində, Sentralin tam mərkəzində. Bu evlə bağlı, qiymətlə bağlı kimi sualları varsa, yalnız bizimlə aşağıdakı nömrələrlə mütləq əlaqəyə saxlasın. Dəyərli müştərilərimiz, siz istəyən ev bax bu evdir. Orta monolitli, şəxsi tikili. Sağ olun, salamat qalın.